Vaxtınız xeyir olsun, dəyərli müştərilərimiz və vasitəçilərimiz. Hamının nəzərinə burada bu çoxsaylı evlərdən cəmi bir ev qaldı. Nəzərinizə çatdırım ki, sənədlərimiz tam qaydasındadır, kupçadır, paket kupçadır, ipotekaya yararlıdır. Qiymət 65 mindir. Tam təmirli 3 otaq yuxarıdadır. Aşağı mərtəbəsində qarajdır və ehtiyat otaqlardır. Daxil oluruq evimizin həyətinə. Xudmani həyəti var, belə evimizin üz görünüşü var. Çox keyfiyyətlə tikilib, son tamamlanma işləri gedir. Burada yerləşir evimizin qaraj hissəsi və ehtiyat otaqları. Tam təmirli. Burada artıq veşlər üçün yer nəzərdə tutulub qoymaq üçün. Sərbəst maşın girir. Burada kombi aparatı üçün yer nəzərdə tutulub. Qazı, suyu, işığı çəkilib. Kanalizasiya isə mərkəzidir. Panoraması da Duz Gölünədir, hörmətli izləyicilərimiz. Hündür ərazidə yerləşir. Nəmişlikdən heç bir söhbət gedə bilməz. Sağa sola açıqlıqdır. Pəncərələrin qabağını heç bir maneə kəsmir. Daxil olur evimizin içinə. Otaqlar dəhliz vasitəsilə bölünür. Geniş bir qonaq otağı. Həqiqətən də çox keyfiyyətlə tikilib və otaqları çox genişdir. Pəncərəsindən də çöl görünür. Kombi xətləri, qaz xətti, su xətti, işıq xətti daimidir. Kanalizasiya isə mərkəzidir. Burada yerləşir evin ikinci bir yataq otağı və mətbəx. Mətbəx kafeli vurulub, tam səliqəli. Burada isə sanitar boşağı. Aksesuarlar quraşdırılıb, tam təchizatdır. Qiymət 65 min AZN təklif olunur. İpotekası hazır olan müştərilər də müraciət edə bilər. Yəni çox əlverişli, gözəl bir yerdə yerləşir evimizin yerləşdiyi yer. Hündür ərazidə və panorama Duz Gölünə, hörmətli izləyicilərimiz, buradan evlər aşağıda görünür. Baxın, hörmətli izləyicilərimiz, küçəsi geniş küçədir. Bu qədər. Ardında inşallah gəlin, göstərə-göstərə ətraflı məlumat alacaqsınız inşallah.